Karivanım ləng oldu icazə gəlmədi. Canəmazın saldım əbbasim namazə gəlmədi. Allah Allah, dörd oğuldan bir cənazə gəlmədi. Allah Allah, dörd oğuldan bir cənazə gəlmədi. Bilmirəm mənim səsimi şəhid anaları eşidir ya yox. Deyirlər əgər Allah şəhidə icazə versə, desə şəhid bir anan ilə danış. Şəhidin sözü bu olar, deyər ana, ana, ana. Mən ana yaralananda, dərdimin dəvası gəldi, gözlərimə qan dolanda, gözlərim ziyası gəldi. Ana narahat olma, başımızda sürət ilə Fatimə balazı gəldi. Başımızda sürət ilə Fatimə balazı gəldi. Ax, onlara deyirlər şəhid. Şəhid sözünün mənası, eşitmişsiniz də alimlərimizdən, dəyərli alimlərimiz var məclisdə. Şəhid sözünün mənası, yəni şahid olmaq, yəni görən. Nəyə şahid olurlar? Onlar can verəndən, onlara öz məqamların görsədirlər, onlar baxırlar, razı qalırlar, gülümsəyirlər. Görmüşsünüz, bütün şəhidlərimiz gülümsəyirdi. Deyirlər İmam Hüseynin o körbə balası Əliyəzğərdə Kərbəlada gülümsədi. İmam Hüseyn ağa ağlayırdı, amma Əliyəzğər gülümsəyirdi. Ona görə imam baxdı balasına, dedi Allah ilahi şahid olsun. Mən ağlıram, balam gülür. İlahi şahid olsun, mən ağlıram, balam gülür. Yavaş yavaş yumur gözün, mən ağlıram, balam gülür. Yavaş yavaş yumur gözün, mən ağlıram, balam gülür. Nə gözəl olar ki, İmam Hüseynin bu sözün